Meyvə qablarımız gəlib, çox gözəl qiymətədir. Şüşədir materialı, qiyməti 3 manatdır və belə böyük ölçüdədir. Bir də belə modeli var, bunun da qiyməti 3 manatdır. Uşaqlar üçün oyun hamurları yenidən gəldi. Paçka şəklində 1 manatdır. Legolarımız da gəlib, bir neçə fərqli çeşidləri var. Hər biri də 1 manatdır. Saç qurutma dəsmalları gəlib, paçkada 2 ədəd olur, paçkası 1 manat. Üz masajörləri gəlib, bunların da qiyməti 1 manat. Qaçdı. Pəncərə setkalarının yamağı paçkasında 10 ədəd olur, paçkası 1 manata. Bunlar da beşli dəsmallardır. Paçka şəklində 1 manatdır, belə iki fərqli çeşiddədir. Rozmarin sabunlarından son saylar qalıb. Hər birinin qiyməti 1 manat 50 qəpikdir və belə ayağın altına yapışdırmaq üçün kinokələrdə var. Ayaqda olan ağrıları götürür. Mağazamız Neftçilərdə yerləşir. Xəzər klinikasının yanı Manat Home mağazası.